Salam. İndi binary və ya ikili sayı sistemi haqqında danışacağıq. Bizlərin, yəni normal insanların istifadə etdiyi sistem onluq sayı sistemidir. Biz gündəlik həyatda onluq sayı sistemi istifadə edirik. Amma kompüterlərin onluq sayı sistemi yox, onun əvəzinə ikili sayı sistemi ilə işləyirlər. Və yaxşı olar ki, biz də ümumiyyətlə ikili sayı sisteminin əz eştdiyini və ya onluqdan ikiliyə, ikilidən onluğa keçməyə baxaq və mümkünsə də yadda saxlayaq. Əvvəlcə onluq sayı sistemi nə deməklə? Tez-bəz ona baxaq. Biz onluq sayı sistemini istifadə edəndə o deməyidi ki, 10 və 10 üzəri neçəsə yazırıq. Düzdür, biraz mənasız cümlə qurdum. İndi deyəcəm. Məsələn, 1 əslində 10 üstü 0-dır. 10, 10 üstü 1-dir. 100, 10 üstü 2, 10 üstü 3 vəs-əyirə. Bu formada 10 üzəri neçəsə yazırıq və o şəkildə hesablamanı aparırıq və istifadə edirik. Onluq sayı sistemində biz 0-dan 9-a qədər rəqəmlər yazırıq, istifadə edirik. Əbələrin kabinetsinə istənilən ədədi yazmaq mümkün olur. Məsələn, indi özümdən nə gəldi bir rəqəm yazım, rəqəm yox, ədəd yazım. Bu əslində nə deməkdir? 15701 ədədi. Əslində belədir. Bu 1 10 üsdü 4-dür. Üstə gəlirik. 5, 5000, yəni 5 dənə 10 üstü 3, sonra 7 dene 10 üstü 2, sonra 0 dene 10 üstü 1, bir dene de 10 üstü 0. Dediğimi alttan tez yazım. A few moments later. Böyle. Yani 10 üstüne gel, 5 üstüne gel, 700 üstüne gel, 0 üstüne gel, 1. Toplasak 15 15.701. 701. Bu onluq sayı sistemidir. İkili sayı sistemində yazılması, hesablanması elə bu məntiqlə də əsində. Sadəcə biz 0-dan 9-a qədər rəqəmlər yox, 1 və 2 istifadə edirik və salam. Niyə görə 1 və 2? Çünki kompüter yalnız onları başa düşür. Belə fikirləcək ki, elektriklə işləyən bir cihazdır. Ya elektrik var və ya yoxdur. O da var 1 deməkdir, yoxdur 0 deməkdir. Və bizim kompüterdə etdiyimiz bütün əməliyyatlar, yaddaşda saxlanılan hər şey, onun elədigi bütün proseslər hər şey 1 və 0-lardan əmələ gəlmiş proseslərdir. Əlbəttə ki, arxada çox ürəkli, mükəmməl bir hesablanma baş verir. Kompyuter bütün işi bizim üçün görür. İkili sayı sistemində də yuxarıda yazdığım məntiq kimi burdan altdan yazım. Başlayırıq 2 üstdü 0-dan, sonra 2 üstdü 1, 2 üstdü 2, 3, 4 bu formada gedir. Yəni biz də hansısa bir ədədi yazmaq istəyəndə ikili sayı sistemində bayaqdan 10 üstdü neçələri isə hesablayırdıq, indi 2 üstdü neçəsə hesablayırıq. İndi nədir əslində? 2 üstdü 0 1, daha sonra 2 4 8 16 32 64 128 bu formada gedir. İndi onluqdan ikiliyə çevirməyə baxaq. Əslində çox sadədir. Bunun üçün bir də nə cədvəl yaradacağım və bu ikilik sayı sistemindəki ədədləri ora yerləşdirəcəm, sonra onu istifadə eləyək. Sağdan sola doğru 2 üstü 0-dan bir-bir artaraq bu şəkildə düzdüm. Alə 228-ə kimi, yəni 2 üstü 0 1-dir, sonra 1, 2, 3, 4, 5, 6, 7. 2 üstü 7-yə kimi yazmışıq. Bunları siləcəm artıq, cədvəldə qeyd elədik deyə. İndi nə edəyək? Yenə bir dənə hansı ədədi götürəcəyik özümüzdən, amma çox böyük götürməyəcəm, vaxt çox getməsin deyə. Balaca bir şey olsun. Məsələn olsun 175. Bunu ikilik sayı sistemində yazaq. Əvvəlcə belə edirik, götürürük 175-i, baxırıq ki 175-in içində. Nəcisdən də 128 var. Bir də nə var? Yazırıq bura 1. Və 175-dən 128-i çıxırıq. Qalacaq 47. Burdan yazım. Qaldı əlimizdə 47. Sonra keçirəm bura 64-ə. Baxıram ki, 47-nin içində 64-dən nəcisdə nə var? Baxıram ki, yoxdur. Daha doğrusu nəcisdə yox, ümidlə sualı düz demədim. Ya var mı, yoxmu ona baxırıq. Çünki ya 0 yaza biləcək, ya 1. 47-də də 64 yoxdur. Ona görə yazırıq 0. Keçirik bura. 47-nin içində 32-dən var? Var. Bir dənə var. Elə 1 yazdıq. Sonra yenə 47-dən 32 çıxırıq. Yazdıq 15. İndi baxırıq ki, 15-in içində 16 var? Yoxdur. Ona görə buraya yazırıq 0. Sonra 15-in içində 8 var? Var. Buraya yazırıq 1. Sonra 15-dən 8-i çıxırıq. Qaldı 7. 7-nin içində 4 var? Var. Bir dənə var. Yazıq. Çıxandan sonra qaldı 3. 3-ün içində 2 var? Bəli var. 3-dən 2 çıxdıq. Qaldı 1. Və son olaraq bir də də 1 var burada yazdıq 1. Xanada qaldı 0. Deməli biz bu 175-i ikilik ədədlər ilə bu formada göstərdik. Bu nə demək oldu? 128 2 üstü 7 idi. Mən də 2 üstü 7, 2 üstü 6 belə deməyəcəm çaşdırmamaq üçün. Elə 128 64 bu formada deyim. Əslində bu bayaq yuxarıda yazdığımız, yəni bu onluq sayı sistemi üçün yazdığımız nümunə kim idi? Həzırda bunu toplayaq baxaq. Baxın, deyirəm ki 128-i vururam burada yazılan 1-ə. Bayaq hesabladıq ki bir dənə var idi. Sonra üstünə gəlirəm 64 vururuq 0-a. Çünki bu əsəfəri yazdıq, 64 yox idi. Sonra 32-ni vurduq 1-ə, üstə gəldik. 16 vur 0 üstə gəldik. 8 vur 1 üstə gəldik. 4 vur 1, 2 vur 1, 2 vur, 1 və 1 və 1 vur. Bunu toplasaq, yəni bu 0 olanları saymasaq, yerdə qalanları toplasaq, 128 + 32, bu elə 160, 160 + 8, 168. 168. Sonra da 4 172, sonra 2 174, sonra da 1 gələndə deyilir 175. Əslində gördüyünüz kimi çox sadə bir çevirmə yolu var. İndi başqa bir ədədə baxaq. Bunu silim. Məsələn olsun 20. 20-də də eyni məntiqlə bura yazım əvvəlcə. İkinci sətrdən də 20 üçün yol olacaq. İkilik sayı sistemində ədədləri qeyd edəyək. Gəlirəm bura, bura sıfır yazıram çünki yoxdur. 20-dən kiçik nə idi? 16 var idi. 16 deməli 1 olacaq. Burdan başlayacaq. Bu birlər 0 olacaq. 20-nin içində 16 var. Yazıq 1 20-dən 16 çıxırıq, qalır 4. Sonra 4-ün içində 8 yoxdur, 4-ün içində 4 var. Boldu 1. 4-dən də 4 çıxanda qaldı 0. Ona görə də avtomatik bu 2-yə də 0 yazırıq, 1-ə də 0 yazırıq. 20 ədədinin ikilik sayı sistemindəki qarşılığı olur 10100. Elə, qarşındakı 3 dənə sıfırı yazmadıq, çünki mənası yoxdur. Necə ki biz 20 yazanda, yəni onluq sayı sistemində 20 yazanda gedib qabağına belə yazmırıq ki, 00020 yazmırıq ki, çünki biz bilirik riyaziyyatdan qarşıya yazılan sıfırların heç bir əhəmiyyəti yoxdur. Onda görə bunları yazmasaq da olar. Bu yazdığımız şeyləri doğruluğunu yoxlamaq üçün onlayn konverterdərdə istifadə edə bilərsiniz. Hətta yaxşı olar ki, siz belə bir tapşırıq eləyin, yəni özünüz üçün praktika eləyin. Elə random, yəni nə gəldə ədədlər götürün və onları onluqdan ikiliyə çevirin. Sonra tərsinə, ikilikdən onluğa çevirməyə baxacağıq. On deyilin. İkilikdən onluğa çevirmədə əslində bayaq baxdıq, hesabladıq. Çünki belə bir ikili ədədimiz var. Tək-tək vururduq, topluyurduq. Amma tez onu da nəsa yazaq. Məsələn, uydururam indi özümünə 1 1 0 0 1 0 1. Belə bir ədədimiz olsun ikili ədədimiz. Bunun onluq qarşılığı nə olacaq? Soldan sağa, əgər səthini çəkirsə, bu nəsa 2 üstü nədir birinci ədədi tapmaq. Sağdan sola eləyin. Məsələn, bu ən sağdakı 1 2 üstü 0 idi. Yazıram ki 2 üstü 0-ın, yəni 1-i vururam birə, sonra ondan bir əvvəlki. Bu 0 2 üstü 1 vur 0 deməkdir. Sonra sağdan 3-cü 1. Bu da 2 üstü 2 vur 1 deməkdir. Dağdan sağdan 4-cü 2^3, dağdan 5-ci 2^4 və sağdan 6-cıda 2^5-dir. Bunlar 0-dır deyə bunları yazmayacam, birbaşa yazıram 2^5 * 1. Yəni bu ortadakı 2 dənə sıfırı yazmadım. İzəki bunu da yazmasaydı olar, çünki 0-a vuran da 0 eləyir, toplamada da onun bir ənəmi olmur. Və bunu toplayaq. 2^5 32-dir. Buradan altdan yazaq. 32 + 2^2 4, 3, i̇şte 01 idi. Bu da bərabər olacaq 37-yə. Gələk belə eləyək. Binary to decimal yazdım. Google-da axtardıq. Məsələn, qarşımıza çıxan hansısa bir sayt idi. Və ya yazdığımız ikilik ədədi, yəni bunu 100101-i. Ayran bura yazıram. Konvert edirəm. Görürsüz 37 imiş. Düz tapmışıq. Onluqdan ikili də belə bu saytla yoxlaya bilərik. Məsələn, bayaq ədəd özümüzdə nədə seçdik, təxmin edib yazdık, doldurduq, ikilikləri yazmışdıq. Təsdiqləmək üçün və ya əmin olmaq üçün həmin saytdan girib yazıb yoxlaya bilərsiniz. Məsələn bu axirincisi 20 idi. Gəlin yani onu yazım. 20 belə bir şey olmur. Qabandakı 3 dənə sıfırı saymasaq 10100. Baxın bu. 10100. Belə. Siz də üzünüzdəki ədədlər götürün, onluq ədədi götürün, ikiliyə çevirin, ikiliyi götürün, onluğa çevirin və sonra da gedin Google-dan falan onlayn konvertor tapın. Yazdıqlarınızı yoxlunun, görəndə düz yazmısınız, yoxsa yox. Eləki bu qədər.